Salam Türk dünyası, günaydın Turan elleri. Bugün Turanla Gənəşək verilişinin ilk sayı efirdədir. Ümumiyyətlə, Turanla Gənəşək verilişində Türk dünyasının ədəbi inteqrasiyasından, Türk dünyasında ədəbi yeniliklərdən və şairlər və yazılar haqqında maraqlı fikir mübadiləsindən danışacağıq. Verilişimizin ilk sayının qonağı isə əməkdar jurnalist, yazıcı Varis Yolçuyevdir. Əvvəla xoş gəlmisiniz Varis müəllim. Xoş gəlmisiniz. Və bugünkü verilişimizin mövzusunu qeyd eləmək istəyirəm. Türk xalqlarının inteqrasiyasında ədəbiyyatın rolu. Soruşmaq istəyirdik ki, Türk xalqlarının ədəbi inteqrasiyasında ədəbiyyatın və xüsusən də tərcümə ədəbiyyatın rolu nə qədərdir? Təbii ki, ədəbiyyatın qlobal götürsə bütün cəmiyyətlərdə rolu ən başlıca mövqedə olubdur. Ədəbiyyat bütün zamanələrdə həm siyasi mübarizələrin, həm iqtisadi necə deyim, qarşı durmaların, ümumiyyətlə hər bir konfliktlərin, mən nəyə görə konfliktlərdən başladım, çünki bugün Türk dünyası bir qovğadadır və ona görə də mən belə başladım. Ədəbiyyat bir silah kimi hamısının önündə olubdur. Belə də ki, Türk dünyasının inteqrasiyasında təxminən bir 3 il əvvəl deyəsən Amerika mütəxəssisləri belə bir fikir ortaya qoymuşdular ki, bu 21-ci əsrin ikinci yarısında türklər iqtisadi baxımından, yəni dünyanın ən böyük 4 güc mərkəzindən biri olacaqlar. Yəni, türklər deyəndə türk dünyası nəzərdə tutam. Ümumiyyətlə, türk dünyasında belə bir fikir var ki, 21-ci əsr türk dünyasının 6 nəsridir. Bəl, 6 nəsri. Və həqiqətən də ona doğru gedir. Bugün dünyada gedən, bax, xüsusən siyasi mübarizə fonunda, yəni iqtisadiyyat, hələ ki, hərçənd iqtisadiyyat bazisidir, onu saxlayaq biraz qıraqda, üst qurum olsa da bu siyasi çaxnaşmalarda türklər öz sözlərini deyirlər, özlərini göstərirlər və türk birliyinin yaranması zaman-zaman təbii ki, dünyanın o güc mərkəzləri üçün böyük bir problem sayılıb. Yəni, tarix boyu bu işdə bizə mani olublar. Yəni, elə bizim qardaş dövlətimiz Türkiyə Cümhuriyyətinin Avropa Birliyinə bax, müəyyən maniyələrlə buraxılmaması, Şimali Kipr məsələsi və bu yandan da bir necə deyim, əcaib məxluqları erməni adlı bir şovinist, millətçi bir məxluqları zaman-zaman Osmanlı İmperiyasının dövründən başlayaraq Çar dövründə Azərbaycana ora elə təsəvvür edin ki, türk dünyasının 3 ən böyük dövləti, həm Türkiyə, həm Azərbaycan, həm Özbəkistan erməni problemi yaşayır və bu dövlətlər rəsmən nə ermənilərlə diplomatik əlaqələr qurmurlar, səfirliyə açmırlar və s. Bu ondan irəli gəlir ki, yəni bu erməni milləti bir alət kimi türk birliyinin, türk birliyinə qarşı istifadə eləmək üçün atılıb ortaya. Və türk dünyasının doğrudan məhz ədəbiyyatla, mədəniyyətlə birləşməsi təbii ki, bütün türk xalqlarının ortaq bir mədəniyyəti vardır. Və məhz təbii ki, indi dünyada siyasi güc olaraq, nəm, ordular şəklində, hərbi birləşmələr şəklində birləşmək ancaq yəni, dolayısı yolla mümkündür. Bunu açıq şəkildə eləmək olmaz. Ancaq mədəniyyət belədir ki, bəli, mədəniyyətlə biz birləşirik və yerdə qalanını da sonra onu, o kölgənin, o, nəmin, o çətirin altında digər fəaliyyətlərdə həyata keçirəcək. İnşallah və mən çox sevinirəm ki, bugün artıq, bax, elə bu sizin televiziya, digər, məsələn, dərgilər var, bilirəm, portallar var, indi televiziya da var. Və türk xalqlarda bilirəm bu birliyə böyük maraq göstərlər. Özüm yəni bu işin ortasında bir yazıcı olaraq, bir jurnalist olaraq özüm də bu prosesin ortasındayam və mən bunu özümdə də hiss eləyirəm. Bir sözlə deyək ki, yaşasın türk birliyi. Təşəkkür edirəm. Verilişimizə yeni qoşulan tamaşaçılara çatdırmaq istəyirəm ki, Varis bəyin Qırmızı Ləçəklər adlı kitabı yenicə nəfis tərtibatla çapdan çıxıb və əvvəla təbrik edirik bu münasibətlə sizi. Yəqin ki, digər türk dillərinə tərcüm olunacaq.
Və Varis bəyi niyə qonaq çağırdığımızı da deyim. Azərbaycanda say seçmə yazıçılardandır ki, digər türk dövlətlərində çap olunur. Eyni zamanda digər dillərə, məsələn rus dilindən, ingilis dilindən də digər türk xalqları Varis bəyin kitablarını oxuya bilirlər. Və burada bir sualı da səsləndirmək istəyirəm Varis bəyim. Niyə türk dilli ölkələrin tanınmış müəllifləri digər dillərlə müqayisədə daha az tərcümə olunurlar? Yəni səbəbləri nələrdir? Yox, burada yəni məncə heç bir bayaq dediyim o siyasi mübarizələr, nə bilim, qarşı durmalar, bunların heç bir dəxli yoxdur. Sadəcə, biz ədəbiyyat doğrudan da heç bir maniyə, heç bir, nə bilim, qadağa tanımır, nə bilim, ədəbiyyatın üzərinə tabu qoymaq mümkündür. Elə türk yazısı götürək, düzdür, indi bəzilər deyəcək ki, o kosmopolit və s. belə səsləndirə bilərlər, ancaq mən şəxsən, oxuduğum və pərəstiş elədiyim yazıçılardan biri olaraq mən də Orxan Pamuk'u göstərim ki, Orxan Pamuk'un beynəlxalq tirajları baxın. Hansı bir yeni romanı çıxırsa 1 milyon tirajı qarantiyə eləyibdir və tərcümə olunur, bütün dillərə çap olunur. Böyük Sovetlər dönəmində türk xalqları iki böyük yazıçı yetişdirmişdilər. Onlardan biri Çingiz Aytmatov idi, o bursa Olca Süleymanov və bugün Allah o və dünyasını... Nazım Hikmət də var idi, yəni paylaşı. Nazım Hikmət, düz Nazım Hikməti Türkiyədə, onu da kommunist şair kimi bəyənmirlər. Nazım Hikmət biraz əvvəlki dövrüdür. Yəni sözümün canı odur ki, zaman-zaman həmişə bu türk dünyasından böyük yazarlar yetişirlər, tərcümə olunurlar. Cingiz Aytmatovu hazırda da tərcümədə indi bütün dünya oxuyur, sevə-sevə oxuyur. Orxan Pamuk'u geyir. Burada bəxt amili də var. Məsələn, Cingiz Aytmatov İsa Muğamlanı özünə müəllim hesab edirdi, amma İsa Muğamla Cingiz Aytmatov qədər məşhurlaşa bilmədi. Səbəb nə idi sizcə? Mən deyərdim ki, məhz bu iki yazıçını müqayisə edəndə təsəvvür edin ki, İsa Muğamlan kimi böyük, mən deyərdim, doğrudan dahi bir yazıçını Azərbaycanın özündə çox az qisim, məsələn, heç, orta statistik oxucunun heç 1% oxumayıb, tanımır. Nəyə görə İsa Muğamlanın yəni nəsri çox fəlsəfi məna kəsb eləyən və çox mürəkkəb, o mürəkkəb proza deyilir də. Siz təsəvvür edin ki, 2016-cı ildə mən New Yorkda Dünya Yazıçılar Konqresində 48 akademik saat bestseller yazmanın qızıl qaydaları təlimini almışam da, mühazirələr almışam. Yəni, müvəffəqiyyətlə bitirmişəm, onu sertifikat da qazanmışam. Bizə nəyi təlqin eləyirlər? Ədəbiyyatda, Tural bəy, hər bir müəllifə, xüsusən müasir dövrdə, bax, indi müasir dövrü götürək, İsa Muğamlanı düzdür, müasir dövrə qatmayaq, İsa Muğamlanı parlamaq, dünyada tanınmaq dövrü biraz əvvəl olmalıydı. Yəni, 90-larda, 80-larda, 80-ci illərdə. Lap elə götürək 2000-in əvvəlində, ancaq indiki dövrdə, məhz indiki dövrdə informasiya, kommunikasiya, texnologiyaları həyata o qədər nüfuz eləyiblər ki, yəni bugün insanlar mobil telefonsuz, internetsiz yaşaya bilməzlər. Əgər insanların bir saat dalım Wi-Fi kəsiləndə və yaxud telefonun enerjisi bitəndə onlar vahiməyə düşürlər, elə bilirlər ki, həyat dayanıb olar üçün. Belə bir insanı kitaba, ədəbiyyata bağlamaq çox çətindir. Və bundan ötürü də bu insanı ədəbiyyata bağlamaq üçün həmin o Amerikada keçdiyim kurslara görə, bestsellerin qızıl qaydalarına görə hər bir yazara cəmi 3 abzas şans verilir. Əgər yazıcı 3 abzasa müasir oxucunu internetdən, mobil telefondan ayırıb özünə çəkə bildisə, o əsər oxunacaq. Yəni, o oxucu axıra kimi onu oxuyacaq. Bu, çox cüzi bir şansdır ki, yazıcıya çox az şans verirlər. Yəni, təsəvvür edin ki, ancaq götürək ki, İsa Muğamlanın o dərin fəlsəfəsini oxuyursan, oxuyursan. Məsələn, İsa Muğamlanı biz yükünə görə gətirək, məsələn, Franz Kafka'nın ədəbiyyatını qoyaq da, Qəsr romanını. Mən yadıma gəlir, yerin yetməliyimdə, gəncliyimdə. O vaxt Kafka elə də dəbdə döyüldü Azərbaycanda, indi elə hamı Kafka, Kafka deyir. Mən 10 dəfə cəhd eləmişdim qəsr romanını başa çatdırıb, yalnız müəyyən vaxtdan sonra mən qəsri oxudum təzdən. Ancaq o vaxt
o dövr üçün, təsəvvür edirsiniz, İsa Muğanla da var nəsr elədir. Yəni, hətta ən böyük, ən dahiyana əsər belə, ən dahiyana əsər, indiki oxucular tərəfindən ignor edilə bilər, oxunmaya bilər. Ona görə də o qayda qanunlarla əsəri təqdim eləmək lazımdır ki, ən birinci, yəni fikir ədəbiyyatı həmişə hadisə ədəbiyyatından üstün olub, ancaq fikir ədəbiyyatını yeritmək üçün hadisə ədəbiyyatından istifadə eləmək lazımdır. Yəni, mən bax, belə görürəm. Aha, biraz da Özbəkistan təəssüratlarınızdan danışmaq istəyirik, daha doğrusu kitab təəssüratlarınızdan. Yəni, bildiyimiz qədərlə böyük tirajdan, səhv eləmirəmsə 126 min nəşr olundu kitabınız. Və necə oldu, prosedur necə oldu, ümumiyyətlə necə qarşılandı bu roman? Ondan yenə biraz əvvələ gedim ki, Tural bəy, mən ilk romanım Azərbaycanda uğur qazananda, mən 1990-cı illərdə hələ Bakı Dövlət Universitetində oxuyan vaxtı mənim hekayələrimə bizim xalq yazıçımız İsmail Şıxlı Uğurlu Yol yazıb, onları Ulduz Jurnalında dərc eləmişdi. Və demişdi ki, varis gəlir ədəbiyyat. Yəni, bir adın da elə təxəllüs kimidir, çox varis, sən ədəbiyyata gələcəksən. Təsəvvür edin ki, mən 90-cı illəri qoyub 2008-də, yəni ilk romanla. O romanım da, yəni bəri başdan deyim ki, mən heç vaxt, mən biraz təvazükarlığı sevirəm. Doğrudan da, məsələn, sonuncu ilə ümidlərdir haqqında mən deyə bilmərəm, nəm yüksək ədəbi şedevrdir, nədir. Sadəcə həmin dövrdə ilk romanla üzə çıxırdım və başa düşdüm ki, o statistik oxucu gəncdir və gənc üçün mütləq sevgi romanı ortaya qoymaq. Yəni, mən bunları fikirləşdim, halbuki bu 18 ildə o qədər yazıb yığmışdım, üzə çıxartmamışdım. Yəni, müharibə mövzusunda da, nəm, psixoloji, intellektual roman, nədirsə, dedektiv heç onu yazmıram, yəni. Fantezim də var idi, nəm, hər şey var idi. Nəysə, mən ancaq nə ilə debüt elədim? Sevgi romanı ilə, yəni bilərəkdən bunu elədim. Və 10 min tirajla 2008-ci ildə. Və o kitab da müstəqil Azərbaycanın tarixində ən çox satılan kitab kimi Bakı Kitab Klubunun araşdırmalarına görə düşdü. Elə bu yaxınlarda biz artıq 2016-cı ilə kimi 6 dəfə təkrar çap olandı, sonuncu ölən ümidlərdir. Üst-üstə bir 90 minə yaxın orijinal nüsxə satılıb, bəlkə də ondan sonra da indi piratlar çap edir, bəlkə də bir 100 min dolar çap ediblər. Hər ildə yeni-yeni pirat nüsxələri çıxır, yeni çap və s. Həmin sonuncu ilə ümidlərlə məşhur olanda mənə elə gəlirdi ki, dərhal dünyaya çıxacam, neyəcəm. Bir neçə xarici ölkə mətbələrinə, nəşriyyatlarına da bir özüm haqda məlumat göndərdim, ancaq heç bir reaksiya olmadı. Yəni, dünyada tanınmaq, sən demə, adamın özünü soxuşdurmaq formasında başa gəlmir ki, mən varam və s. Bəli, zamanla yəni, qəbul edirlər. Zamanla və sənin səsinlə, sorağınla. Gözəl günlərin birində, məsələn, mənim kitablarım gedib Türkiyəyə çıxdı. Təbii ki, Azərbaycandakı kitablarımda, heç bir dildə çap olunmamışam, ancaq Azərbaycan dilində. O kitab elə həmin o sonuncu ölən ümidlərdir, dalım getdi, Türkiyəyə çıxdı, getdi Özbəkistana çıxdı, oradakı Azərbaycanlılar oxudular və o ajiyataşı görüb, orada artıq o ona danışdı, o buna belə-belə nəşriyyatların marağını oyatdı və Türkiyədə Daraqçı nəşrində, Özbəkistanda Daraqçı, Türkiyədə IQ nəşrləri, bəli, ən birinci deməli Türkiyədə, onun dalınca Özbəkistanda romanlarım çap olunmağa başladı. Türkiyədə keçəcək də yəqin. Aha, təbii ki. Türkiyə barədə daha çox... Ümumiyyətlə, elə suallarımızın biri o da. Əsərləriniz daha çox hansı türk dillərinə tərcümə olunub? Ən çox Türkiyə türkçəsində. Və beləcə gəlib Özbəkistana da çıxdı və çox Azərbaycan dili üzrə mütəxəssis tərcüməçi var, Rüstəm İqbol. Rüstəm İqbol, yəni, müraciət elədi, danışdıq. Təbii ki, böyük həvəslə razılıq verdim ki, Özbəkistanda çap olunum. Və çox maraqlıdır ki, Tural bəy, deməli, Özbəkistanda həmin o Daraqçı nəşrində kitab kimi... İki kitabım çıxıb, deməli, sənə inanıram, bir də həmin o sonuncu ölən ümidlərdir və maraqlı cəhət odur ki, sənə inanıram, birinci sənə inanıram çıxıbdır, sənə inanıram həmin o çap olunan
Yəni Özbəkistan ən böyük nəşriyyatları, yəni kitab bədii ədəbiyyat üzrə nəşriyyatlarının o kitab satışı həcminə görə ən çox satılan kitablar listəsində Rəşad Nuri Güntəkinin əsərindən sonra ikinci yeri tutmuşdu. Ən çox satılan kitab kimi. Yəni bu da qürur verici idi. Və maraqlı detal nə deyirəm Özbəkistanla bağlı. Aha. Deməli Özbəkistanda bu Sovet dövründə indi yaşlı biraz nisbətən tamaşaçılar onu yaxşı bilərlər ki, Roman qəzetələ bu gün də çıxır. O, Roman qəzetə deyilən bir nəşr var ki, roman kitab kimi çap olunmamışdan əvvəl çox böyük tirajla o vaxt nə bilim bəlkə də yarım milyona yaxın tirajı var idi o roman qəzetanın. Orada çap edirdilər. Özbəkistanda da çox gözəl bax həmin o daraqçı nəşrinin çox gözəl bir forması var. Şənbə buraxılışlarıdır. Həmin sonuncu ölən ümidlərdir romanını. Orada deməli tiraj səhv etmirəm 140 min tirajla çıxırdı. Hər şənbə deməli casting keçirib obrazları tapmışdılar. Oğlan bu olsun, qız bu olsun. Yəni elə belə çap eləmirdilər. Rəngli şəkillərlə belə elə bir teatrlaşdırılmış formada. Bilirəm, xəbərim var orada kifayət qədər. Özü tirajı siz baxın, 140 mində tiraj, rəngli şəkillərlə. Deməli bu daraqçıda bunu çap eləyiblər. Çox maraqlıdır ki, deməli bir yeniyetmə bir qız, ya bədii ədəbiyyatın bayaq rolundan danışırıq. Bir yeniyetmə bir qız Səmərqənddə yaşayan ki, ögey atası tərəfindən incidilib intihar eləməyə hazırlaşırmış. Çıxıb evin damına o mələfə ilə bağlayıb belə qarmağa ayağının altındakı daşı vurub aşırtmaq istəyəndə birdən gözü sataşıb ki, yerdə o öz özbəkcə sonuncu ümidlərdir. Ümidlər intihara buladı, belə tərcümə olur. Görüb belə bir başlıq, sonra orada görüb şəkil, oğlan siqaret çəkir, qız nə bilim başını tutub belə dramatik bir şey, bu diqqətini cəlb eləyir. Görürüm, bu nədir də? Bu şey çıxardır. İntihar məqamında görür. Hə, intihar özünü asırmış. Yerdə burdan aha görür onu. Kimsə də o çardağa çıxardıb qəzetdir də, düşüb atılıb ora, nə bilim. Gözünə sataşır ki, orada qəzet, özü də həmin orası belə açılıb, ortası bu belə. Çıxardır boyundakını atır, düşür, onu başlayır oxumağa. Bir nəfəs oxuyur, görür yazılıb ki, əvvəli filan sayda. Bu deməli, hər şənbədə çıxır. Əvvəli düşür oradan, özünü asmaq yaddan çıxır. Yəni, sizin bir roman, bir kitab, bir adamı ölümlə bəli, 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 gedir kitabxanaya, bütün əvvəlkiləri oxuyur, axırda da yazılıb davamı gələn həftədə. Gələn həftədə qalır, onu da oxuyur, sonra onu da oxuyur, hamısını da bitirəndən sonra gedir redaksiyaya, nəşriyyata, daraqçıya gedir və deyir ki, mən intihar eləyirdim ögey atama görə. Düşünürdüm ki, bu qisasdır da. Ancaq deyir, mən o romanı, siz çap elədiyiniz o romanı oxudum. Orada da dedi, eynən qəhrəman da mənim. Təsəvvürsünüzü də oxuşa. Orada da qəhrəman intihar eləmək istəyir. Ancaq sonra fikirləşir ki, nə mənası var da, unudulacağım, nə mis qəbrimə də baş çəkməyəcək. Elə bir, sadəcə o insanlar ki, mən bu həddə gətiriblər, onlardan öz kariyeramla, nüfuzumla qisas alım. Həyatda özümü tapım ki, fokus deyir, mən də belə eləyəcəm və Daraqçı qəzetin növbəti buraxılışında böyük bir yazı çıxmışdı ki, Azərbaycanlı yazıçı bir insanı necə xilas elədi. Sonra həmin o yeniyetmə gedir, ali məktəbə oxuyub, sonra da biznes leci, kariyer azad qurmuşdu. Yəni təzəvvür edirsiniz, mənə çox xoş gəldi ki, indi nə qədər də belə həyatlar var ki, bizim xəbərimiz yoxdur. Ancaq belə, yəni bu Özbəkistan haqqında təəssüratlar bu qədərdir və yəqin ki, yaxın günlərdə Özbəkistanda üçüncü kitabım nəşri ilə bağlı artı danışıqlar gedir. Bu ilin sonları üçüncü kitabda çıxacaq. Və buradan bizi Özbəkistandan da tamaşaçılar izləyir, ümumiyyətlə Türk dünyasından izləyir. Bir daha qeyd edelim ki, qonağımız Azərbaycanlı məşhur yazıcı, eyni zamanda Türk dünyasında kifayət qədər tanınan yazıcı Varis Yolcuyevdir. Və Varis bəyin özü açıqladı indi, yaxın aylarda, ola bilsin ki, ilin sonunda Özbəkistanda kitabı çap olunacaq. Varis mən bir sual da vermək istəyirəm. Yəni, bildiyimiz qədərlə ancaq Türkiyədə
eyni zamanda Özbekistan'da kitablarını çap olunub. Qazaq, Qırğız, Türkmen dillərində də nəzərdə tutulur mu kitabların çapı? Yəni belə Türkmenistan'dan, yox, Qırğızistan'dan müraciət olmuşdu ötən il. Ancaq Qazaqistan'dan yoxdur. Yəni bayaq deyirəm, yəni mən müraciət edim ki, mənim kitabımı çıxar, o da haçansa Qazaq naşirləri xəbər tutsalar, müraciət eləsələr, təbii ki, indi orada da kitablarım çıxar. Aha. Növbət sualı səsləndirmək istəyirəm. Ən çox müzakirə olunan məsələlərdən biri də ortaq türkçədir. Hətta bir çoxları, hətta türkiyəli alimlər, ümumiyyətlə Qazaqistan'dan da, Özbekistan'dan deyirlər ki, ortaq türkçə bəzi fikirlərin əksin olaraq Türkiyə türkçəsi yox, məhz Azərbaycan türkçəsi olsun. Niyə? Çünki bu türkçələr içərisində nisbətən ən təmiz qalanı elə Azərbaycan türkçəsidir və ümumiyyətlə Bakı tarix boyu türk dünyasının mərkəzi olub. 1926-cı ildə Türkoloji qurultay burada keçirilib, zaman-zaman bir sıra tədbirlər keçirilib, hətta Dədə Qorqudun, səhv eləmirəmsə, 2000-ci ildə 1500 illiyi burada keçirilmişdi və s. ilaxır. Siz necə düşünürsünüz? Azərbaycan dilinin bu imkanları var mı? Yəni, türk dünyasının ədəbi mərkəz olması üçün? Təbii ki, indi biz... Əgər, belə deyik, təkliflər qıraqdan gəlirsə, yəni türk dünyasının digər ölkələrdə bu düşüncədədirsə? Təbii ki, biz maraqlı tərəf kimi özümüzü tərifləmirik, ancaq sözün həqiqi mənasında, yəni Azərbaycan dili, Azərbaycan özü zaman-zaman türk dünyasının mərkəzi kimi formalaşıbdır. Ötən əsrin əvvəllərində doğrudan da Azərbaycan, Bakıdakı çox böyük türk mərkəzləri olubdur, türk dərnəkləri olubdur, onlar bizim çox böyük ziyalılarımız, eləcə tək bizim yox, həm Osmanlı Türkiyəsinin, sonra Qaqauzların, nə bilim, Kərküklərin. Elə Molla Nəsrəddin özü bütün Orta Asiyada məşhurlaşmışdır. Orta Asiya türklərinin hamısının bir dayaq nöqtəsi, istinad nöqtəsi olubdur və dilə də baxanda doğrudan da bugün Azərbaycan dili düzdür, yəni bütün dillər illər keçdikcə asimilyasiyaya uğruyurlar, sonra lüğət tərkiblərini dəyişirlər, bura həm modern sözlər gəlir, bəziləri arxaikləşir sözlər, sonra əcnəbi təsirlər güclü olur. Bizim dildə tutalım dilləri, bizim dildə də rus dilinin böyük təsir var, ancaq bizim danışıq dilinə rus dilinin təsiri var. Yəni, ədəbi dilimizə rus dilinə təsir ola bilər ki, sadəcə, yəni uzun illər SSR-in tərkibində yaşadığımıza görə danışıq dilimizdə bəli bu rus ifadələri işlənir, ancaq ədəbiyyat dili, bizim bədii ədəbiyyat dili çox safdır, təmizdir və ortaq ədəbi dil, məsələn, doğrudan da Azərbaycan dili ola bilər və mən bu təşəbbüsü dəstəkləyirəm. Ortaq danışıq dili də yenə də mənə gəlir ki, digər dillərdən fərqli olaraq bizim dil daha münasibdir, daha asan mənimsənilir, daha asan tələffüz olunur və başa düşülür. Biz danışanda bizi özbək, türkmən, qırğız, hamısı qazaq, türk, təbii ki, qaqauz, kərk, hamı başa düşür biz danışanda. Bir sual da vermək istəyirəm. Söhbətimizin əvvəlində toxunduz, amma istəyirəm bir qədər də bunu inkişaf elətdirək və qısa cavab alacağım sizdən. Kitab o qədər də tez ulaşmır. Yəni, tutalım, Varis Bəyin kitabı çap olunur Azərbaycan dilində və yaxud da Özbək dilində. Hər oxucuya çatmır. Ola bilməzmi ki, elə PDF formatında, yəni elektron resurslar üzərindən daha tez yayılması üçün elə tərcümə olunsun, satışı da pulla təşkil olunsun. Başqa ölkələrdə var, niyə də türk dünyasında bu tətbiq olunmasın? Təbii ki, bu günləri yəni kitab satışı iki qanad üzərində gedir də. Ənənəvi bibliomanlar var ki, onlar o kitabın o qoxusunu duymadan o oxuya bilmirlər. Ona görə onlar elektron kitabı qəbul eləmirlər. Buna baxmayaraq, yəni kitab satışı əgər hansı resurslar üzərindədir, bu statistikaya baxsaq, elektron resurslar üzərində kitab satışı xeyli artıbdır. Ancaq indi orada müəyyən texniki
problemlər var, Dalmorda da piratçılıq var, pulsuz yükləmələr və s. Yəni, gözlənilən effekt alına bilmir, ancaq o texnika formalaşır və yaxın vaxtda mükəmməl bir texnologiyayla, təbii ki, elektron kitab satışı qaydasına düşəcəkdir və bunda, yəni, mənə elə gəlir ki, hər ikisi paralel olmalıdır. PDF formasında da belə satışı da və təbii ki, elektron kitabın oxucuya çatması daha rahat üsuldur. Yəni, belə təsəvvür edirsiniz, kitabın elə mətbədə çapı, onun satış ünvanlarına gedməyi, insanın evindən çıxıb kitab mağazasına yollanmağı, bunlar hamısı vaxt, zaman aparır. Çox adam tənbəldir, müasir insanlar da bilirsinizdə tənbəlləşmə prosesləri gelir. Ancaq elektron kitab belədir ki, qısaca, dərhal tərcümə olunan kimi on PDF-i yerləşdirilir, evdə otura-otura tıkladın, girdin, ora yüklədin. Tam kartınla o cüzü ödəməni ödəyirsən və salam kitab səndir, oxuyursan. Təbii ki, yəni gələcək bunundur. Aha, bir sual da vermək istəyirəm. Türk dünyası yazıçıları bir-birindən dostluq eləyirmi ümumiyyətlə? Yəni sizin dostlarınız varmı? Ümumiyyətlə bu əlaqələr yazıçıların, yazarların, nasirlərin və ya şairlərin bir-birinlə ünsiyyəti hansı formada baş tutmalıdır? Bunu dövlətlər mi təşkil etməlidir, yoxsa yazıçılar özü mü təşəbbüs göstərməlidir? Doğrudan da yazıçılar özləri təşəbbüs elə bu sadəcə həyatda dostluq necə olur? Kimin kimlə dostluğu tutursa, yəni o dostluq tutanda onun o türk, dalım, yəhudi, nə bilim, fransız və s. nə olmağına asılı olmayaraq yazıçıların özünün bir o dəstə qrupları var, dostluq əlaqələri var. Ancaq mənə belə gəlir ki, bu mütləq məhz bu cür qoyulmaq, yəni ideoloji aspektdə buna yanaşsaq, bunu buna görə hansısa bir mərkəz tərəfindən olmalıdır. Dövlət də yox, elə dalım, bax, elə hansısa bir media orqanı, hansısa bir yaradıcı qurum bunu eləməlidir ki, türk dilli yazıçılar daim, məsələn, Türkiyədə çox gözəl bir qurum var, Avrasiya Yazıçılar Birliyi. Və bu çox türk dünyasını əhatə eləyən, məsələn, Mahmud Kaşqari hekayə müsabiqəsinin, xoşbəxtəm ki, yəni mən də o mükafatçısı olmuşam vaxtı ilə. Belə bir müsabiqə keçirilir. Ondan sonra Qazaxıstan dövlət olaraq, həm də Qazaxıstan yazıçılar qurumları var ki, bax, bu türk dünyası ilə bağlı çox böyük tədbirlər həyata keçirilir. Bizdə də var, dünya gənc türk yazarlar. Bizdə də gələcəm. Bizdə də təbii ki, mənim əziz dostum və qardaşım Əkbər Qoşalının uzun müddət sədirlik etdiyi Dünya Gənc Türk Yazarlar Qurumu var ki, yəni əsasən gənclər nə işləyir? Doğrudan da kağız üzərində olmayan bir qurumdur. Doğrudan da bu harda baxırıq, dalım Özbəkistandan, Qazaxıstan, Qırğızıstan yığırlar, şairləri, yazıçılar, tədbirlər keçirilir, yəni yüksək antologiyalar çıxarırlar, almanaqlar. Hətta mən sizə bir məsələni deyim, sözünüzü balla kəsim. Demək, bu Dünya Gənc Türk Yazarlar Birliyinin bir toplantısında bir-biri ilə tanış olan Azərbaycanlı gənclə Özbək xanım ailə qurdular. Yəni, bu toplantıda, yəni Bakıda olmuş bir şeydir, təxminən 5-6 il bundan əvvəl. Nə gözəl. Belə, yəni, Tural bəy, mən özüm şəxsən türk dünyasından böyük Qazaq yazıcısı Olca Süleymenovla mənim belə dostluq münasibətlərim var. Elə bilməm indi sonra suallara keçəcək ya yox. Tamaşaçılar yəqin bilirlər ki, mən xoşbəxt bir yazıcıyam ki, Olca Süleymenov qazanan Avrasiya Materikinin ədəbiyyat üzrə Əli Festivallar Festivalının qızıl mükafatını sonraki ildə mən qazanmışam. Və çox elə türk dünyası ədəbiyyatına təsəvvür edirsiniz, bu yəni Avrasiya Materikinin Birləşmiş Millətlər Təşkilatının təşəbbüsü ilə, patronajlığı ilə keçirilən və haradasa böyük bir, məsələn 170 ölkəni əhatə eləyəndə, dünyadakı ölkələrin elə bir 60%-ində, 80%-ində əhatə eləyən möhtəşəm bir forumdur, tədbirdir və 4 dəfə bu festival keçirilibdir. Təsəvvür eləyin ki, indi bax türk dünyasının... İkisi türk dünyasından. İkisi də yox. Yəni, onun birinci qalibi, yəni böyük türk dünyasının böyük oğlu Olca Süleymenov olub. İkinci qalibi Nobel
nominantı məşhur rus şairi Konstantin Kedrov Çelışov olub. Demə Kedrov Çelışovu qırağa qoysaq, birinci Oja Süleymanov, üçüncü mən Azərbaycan yazıçısı və dördüncü isə yenə də Türkiyənin böyük şairi Tuğrul Tanyol. Yəni hal-hazırda Amerikada yaşayan. Yəni onun kitablarını Avropada, İtaliyada 2017-ci ildə ona Qızıl Poeziya çələngi verilib, tacı verilibdir. Çox möhtəşəm bir şairdir Tuğrul Tanyol. Və 4 qalibdən 3-ü türk dünyasıdır. Yəni bu türk dünyası ədəbiyyatının uğurudur. Bəli, bəli. Bizə türk dünyasından sizin oxucularınız, sizi tanıyanlar, hətta deyərdim ki, tanımayanlar suallar göndəriblər. Qısa-qısa cavabları istəyəcəm sizdən, çünki verilişimizin vaxtı da azalır. Demək, Ayşə Yalçınkaya, Ədirnə, Türkiyə. Varis bəy, türk xalqlarının ədəbi əlaqələri şübhəsiz ki, tərcümə ədəbiyyatından keçir. Bu barədə danışmışdıq. Bəs bu əlaqələr niyə zəifdir? Kim irəli düşməlidir? Mən oxucu olaraq Saxadakı, Türkistandakı, Balkanlardakı, Azərbaycandakı qardaşlarımızın yeni yazdıqları şeirləri, öyküləri niyə zamanında oxuya bilmirəm? Sizcə türk xalqlarının vahid ədəbi tərcüməçilər birliyi qurulsa, bu problem aradan qalxa bilərmi? Gözəl sualdır. Mən belə gəlir ki, ən birinci vahid tərcüməçilər yox, ən birinci daha böyük məkan, həm tərcüməçiləri, həm yazıçıları birləşdirən, ədəbi əlaqələri kontrol altına alan, bunları yönəldən ortaq nəşriyyatlar olmalıdır. Ən birinci nəşriyyat olmalıdır. Nəşriyyat həll edicidir. Ədəbiyyatda, yəni nəşriyyat faktoru, biz Azərbaycanlılarda nəşriyyat mətbəə funksiyası daşıyır. Yazıçı gedir, mətbəə kitabını çıxardır orada. Sovet sistemi qalır. Hə, Sovet sistemidir, bəli. Ancaq dünyada belə bir şey yoxdur. Bunların hamısını koordinə eləyən nəşriyyatlar olmalıdır. Nəşriyyatların marağı olmalıdır ki... Ümumiyyətlə, nəşriyyat özü bir sənayidir də belə. Bəli, bəli, əlbəttə. Yəni, necə ki nəşriyyatların, bax, məsələn, hər bir nəşriyyatın marağı, o əmtəə buraxdığı kitab, pula gedən kitabları çap edib pul qazanmaqdır, düzdürmü? Yəni, burada ideoloji, nə bilim, mənəvi aspekt heç bir rol oynamır. Nəşriyyat, təbii ki, o zərərli meyilləri yaymayan əsərlər olsun, millətçiliyi, irqçiliyi, porno və s. narkomaniyan, belə şeyləri yaymayan, istənilən bir əsər çap edirlər, pul qazanırlar və həmin əsəri yazan müəlliflər onlar üçün ən əsas arzulanan adamlardır. Çıxırlar, onlara müqavilə bağlılar və s. Burada isə artıq ideoloji aspektlər rol oynayır. Yəni, burada nə lazımdır? Burada türk birliyi lazımdır. Burada böyük bir, qarşıda qoyulan böyük bir hədəfi vurmaq lazımdır. Türk xalqlarının inteqrasiyası, birləşməsi və buna görə də ortaq nəşriyyatlar olmalıdır ki, onlar məhz tərcüməçilər də orada birləşdirsinlər. Tutalım, hər ay çox maraqlı bir olar ki, o qədər kiçik tərkibli türk xalqları var, böyük türk xalqları var. Hər ay bir xalqın tutalım ədəbiyyat günlərini. Elə demirəm, burada böyük xərclərlə bilən bu günləri indi xüsusən korona epidemiyasında iqtisadiyyata vurduğu ziyan, tənəzzül, maliyyə məsrəfləri ümumiyyətlə hər yerdə vacib rol oynayır. Böyük patronlar ədəbiyyata pul qoyan hamillər indi yox dərəcəsindədir. Buna görə də bu cür keçirmək də olmaz. Ancaq internet üzərində istənilən bir şey eləmək olar. İnternet üzərində tutalım eləsinlər qaqavuz günləri. Nə gözəl tutalım eləsinlər qara qalpaq günləri eləsinlər. Suallarımız çox da qısa-qısa cavablar istəyəcək. Yəni ki, mən dedim, əsas burada nəşriyyatlar olmalıdır. Mən də qısa danışa bilmirəm, əfsus ki. Suallarımız həddindən artıq çoxdur. Qısa-qısa cavablar istəyəcək. Hamını istəyirəm, səsləndirim hər birinin sualını. Əlirza Əhədpur Təbrizdən yazır. Varis bəy, İranda kitablarınız niyə çap olunmur? Mağazalardan soruşdum, yoxdur dedilər. Mən bilən çap olunub sizin kitabınız. Və elə bu günlərdə elə əzilmiş fotoşəkillər çap olunubdur. Yəqin ki, elə Əlirza bəy artıq mağazadan soruşsa ala biləcək. Aha, Qurmanbek Altınbeyev Bişkəkdən soruşur. Varis bəy və tamaşaçılar salamlayıram, salam. Mən daha çox dedektiv və fantastik əsərlər oxuyuram. Sizin əsərlər haqqında bir rus dərgisində oxumuşdum. Kitablarınız nə vaxtsa qırğızca çap olunacaqmı? Mən sizi məhz öz dilimdə oxumaq istəyirəm.
Bayağı toxundu. Bayağı toxundum, bəli. Qırğızıstanla ilk həddə artıq danışıqlar gedir. Yəqin ki, bu ildə olmasa, gələn il inşallah Qırğızıstanda da kitablar oxunur. Aha, Məhəmmədcan Rəşidov Termizdən, Özbəkistandan soruşur. Termizdən Bakıya salamlar. Salam, Məhəmmədcan. Ramazan-ı Şərifiniz mübarək olsun. Sağ olun sizlərin də ümumiyyətlə bütün Türk dünyasının Ramazan-ı Şərifi mübarək olsun deyirik. Varis Bey'e sualım odur ki, Azərbaycandan Özbək ədəbiyyatı necə görünür? Modern Özbək ədəbiyyatından kimlərin adlarını və istedadları Varis Bey'e yaxşı tanışdı? Yenə də qısa cavab istəyirsiniz. Özbək ədəbiyyatından, yəni hamımız üçün yəni Əlişir Nəvai bir zirvədir. Modern Özbək ədəbiyyatından sözün düzü, yəni bax, çox gözəl toxundunuz. Azərbaycanda Özbək ədəbiyyatını elə də yəni mənimsəyə bilmirik, tanıya bilmirik. Elə bir müəllifləri, bax hazırda məşhur müəlliflər kimdir? Oradan da tapıb mən deyə bilərəm, Usman Əzim var, Xurşid Dövran var. Yəni bizdə çap olunmur. Bəli, çap olunmur. Təbliğ olunmur. Rauf Pərvi kimi belə deyək də Türk dünyasının böyük şairi var məsələn, amma bizim onların xəlirzasıdır belə deyək. Amma çap olunmur çap təbii olunmurlar. Ki. Çap olunmurlar, çox həfsiz. Seda Akbulut İstanbuldan soruşur. Varis Bey'e salamlar. Ən yeni kitablarınızı İstanbulda gözləyirik. İmzanızı çox eşitmişəm. Təəssüf ki, kitablarınız fuarlarda qarşıma çıxmayıb. Ona görə də oxumamışam. Kitablarınızın elektron versiyası internet platformalarında var mı? Türkiyədə mənim hal-hazırda satışda 3 kitabım var. Sənə inanıram, 77-ci gün bir də son məktub. Yəni o kitabları nəşriyyatlardan sorğu eləyib almaq mümkündür. Onların elektron versiyaları, yəni o kitabların hüquqları, nəşriyyat hüquqları artıq məndə deyil. Onların elektron versiyasında, yəni o cür öyrənə bilərlər ki, onlar mənə gəlir ki, Pandora kitabı həm çap variantında, həm də elektron satırda. Yəni girsələr o satış listələrindən tapa bilərlər o kitabları. Aha. Təranə Fəxri Gəncədən soruşur. Varis müəllim, solğun çiçəklərin çapdan çıxması münasibəti ilə sizi təbrik edirəm. Mən sizin əsərlərinizin daimi oxucusuyam. Kitabınız Gəncəyə nə zaman gələcək? Yəqin ki, solğun çiçəklərdən gedir söhbət. Alıb oxumaq istərdim. Bu son kitabı. Qırmızı ləçəklərdir xanım. Aha. Təkrar nə? Bildiyiniz kimi bu kitab, bunda biraz uzun cavab tələb edən sualdır ki, bu kitab ötən il, 2020-ci ildə, fevralın 25-də Bakı Konqres Mərkəzində təqdim olundu ilk tirajı. Bu, yəni dövlət sifarişi ilə Heydər Əliyev Fondunun Xocalı Ədalət Kampaniyası çərçivəsində dünyaya çıxacaq, yəni bir silah kimi istifadə ediləcək bir romandır. Və indi bunun artıq təkrar nəşri. Həmin tiraj büsbütün, yəni bu təbliğat, təşviqat işlərinə getdi, satışa çıxmadı. Və o kitab sevər, mağazadan kitab alıb oxuyan oxucu zümrəmin böyük əksəriyyəti bu romanı hələ də oxumayıb. Ancaq indi təkrar, yəni nəşr zərurəti yarandı. Bu dəfə 3000 tiraj sırf satış üçün 3000 tiraj nəzərdə tutulub və təbii ki, Gəncədə də Əli və Nina mağazası məncə olmalıdır, Libraf olmalıdır, kitab evi mağazası olmalıdır. Yəqin ki, çatmayıb. Ona görə. Bu həftədən hələ satışa gedir. İnşallah siz kitab mağazalarından soruşun, olacaq orada. Aha. Dursun Qalıbəyev Bişkekdən soruşur. Azərbaycanlı yazarlar qırğız dilinə çox az tərcümə edilir. Səbəbi nədir? Məncə bu Qırğızıstana aid. Hə, o Qırğızıstana aiddir. Elə bax mənlə bağlı deyirəm. Bir ildir, yəni danışıqlar gedir. Aha. Çox sağ olun verilişimizə gəldiyiniz üçün Varis bəy. Təşəkkür edirəm sizə. Minnətdaram. Hörmətli tamaşaçılar, bununla da Turanla Gənəşək verilişinin ilk sayı başa çatır və onu da qeyd etmək istəyirəm ki, bizim verilişin əsas qayəsi Türk dünyasında baş verən ədəbi prosesləri izləmək, fikir mübadiləsi aparmaq və Türk dünyasının ədəbi mərkəzi kimi Azərbaycandan bütün bu proseslərə baxmaqdır. Sağ olun, salamat qalın, gələn verilişlərdə görüşənə dək. Sağ ol. Sağ ol.